ikinci ildir bu gözəl zalı olimpiyadaçıların ixtiyarına verən 28 dekabr 2016-cı il tarixində Bakı şəhəri Sabahın rayonu 6 nömrəli tam orta məktəbin aksalında Azərbaycan Respublikası Prezidenti yanında bilik fondu, Azərbaycan Universiteti və hədəf kurslarının birgə təşkilatçılığı ilə 31 dekabr Dünya Azərbaycanlarının Həmrəlik Günü həsr olunan 7-ci Fənlərin Dostluğu Olimpiadasının qaliblərinin mükafatlandırılma mərasimi baş tutdu. Qaliblərin hədiyələri, olimpiadanın diplomu, Respublikamızda fəaliyyət göstərən ümumi təhsil məktəblərinin Azərbaycan bölməsində təhsil alan 9-cu 10-cu sinif şagirdləri arasında keçirilən olimpiadanın bu ilki buraxılışında ölkənin müxtəlif bölgələrindən 2000-dən artıq şagird iştirak etmişdir. Olimpiadada ən yüksək bal toplamış ilk 10 şagird təşkilatçılar və sponsorlar tərəfindən qiymətli hədiyələrlə mükafatlandırılmışlar. Bu ilki olimpiyadada birinci yerin qalibi 2 şagird Sumqayıt şəhəri Texniki Təbiət İlimləri Liseyinin şagirdi Hidayət Ələkbərli və Biləsivar rayonu Mübariz İbrahimov adına liseyinin şagirdi Xəlil Ağayev olmuşdur. Thank you.